Bismillahirrahmanirrahim. Elhamdülillahi ve salatu ve selamu ala mellâ nebiyyâ ve adamâ ba'd. Selamu aleyküm ve rahmetullahi ve berekâtuhu. Elhamdülillah, biz husulul adab ve mekâremül ahlâk el-meşru'a risalesin okuyuru İbn-i Akil el-Baghdadi rahimahullah ve geçen defa, geçen mecliste danışığın edebin susmağın ədəblərindən danışdı və sonra Şeyh Rahimullah burada bəzi ədəblərə toxunur yenə. Və buyurur ki, وَلُبْسُ الْحَرِيقِ مُحَرَّمَ عَلَى الرِّجَالِ وَمُبَاحٌ لِلنِّسَاءِ. Yəni Şeyh Rahimullah deməli, hərir məsələsi, yəni ipək. Deyir ki, ipək geyimi kişilərə haram, qadınları isə halaldır. Təbii ki, bunlar hamısı bu fikirlər hədislərdən gəlir, ayələrdən, hədislərdən. Peyğəmbər sallallahu aleyhi ve sellem ipəyi götürdü, deyir, bu mənim ümmətimin kişilərinə haram, qadınlarına halaldır. Və həmçinin gəlib hədisdə ki, kim bu dünyada geysə, ahirətdə geyməyəcək ipək. Və bu birinci məsələ. İkinci məsələ, ipək burada hansı ipəkdən söhbət gedir? Xalis. Amma xalis olmayan ipək zəldilmiş, o daxil deyil buna harama. Harama daxil deyil. Bu ikinci məsələ. Üçüncü məsələ, birdən xalislə qarışıq olsa, nə miqdarda icazə verilir? Və bəzi alimlər, necə bəzi hədislərdə gəlib, 4 barmağdan əgər artıqdırsa, artıq haramdır. Əgər 4 barmağdan azdırsa, qarışıqdırsa qeymək olar. Qeymək olar. Lakin ümumən, ipəkdən çəkinsən yaxşıdır, istəyir. Lab, əsli olsun, düzdə əsli çox bahalı. Əsli ipək çox bahalı. Həmçinin də o qadınlara xas olan qeyimlərdir. Bir dənə icazı verilib, şəriyyətdir, həm də şəriyyətimiz genişdir, hər bir şey nəzərə alır. Məsələn, müəyyən səbəblər olsa geyə bilərsən. Birdən məsələn, tutaq ki, başqa işdə yoxdur, o deyil, soyuqdur hava. Aydın da soyuqdur. Və ya məsələn, adam xəstələnib, qaşınma xəstələyi var, ona görə bəzi sahabələrə icazı verdi, Rəsul sallallahu aleyhi ve sellem, qaşınmalar var idi, ipək onun qabağını alırdı ona görə. Bəzi hallarda olar, amma ümumən kişiyə ipək geymək olmaz. Təbii ki, lan məqsəd olsa da əsl ipəkdən, hətta belə də çəkinmək daha yaxşıdır. Çünki birdən, məsələn, kimsə görür, deyir, o ipək geyinmişdir. Başa çıxmır, xalis ipəkdir yoxsa düzəldilmiş ipəkdir, xalis olmayan. Aydındır, qardaşlar, amma qadınlara olar. Qadınlara olar. Bu birinci məsələdir, hansı ki, Şeyh Rahimullah toxunur. Sonra buyurur ki, və kədəlikə təhəlli bir zəhəb həttəl xatən və ləv bi qadri aynil cərədə. Sonra Şeyh Rahimullah burada ikinci məsələyə toxunur. O da kişilərə həmçinin haramdır qızıl. Həmçinin haramdır qızıl. Qızıl üzü. Qızıl üzü haramdır kişilərə, amma qadınlara olar. Kişilərə icazə verilib, gümüş üzü. Ondan başqa heç nə icazə verilməyib. Məsələn, qolbağı belə taxırlar, boynuna taxırlar, o gəlməyib. Gəlib sadəcə kişi, deməli, üzüyü taxa bilər, gümüş. Gümüş üzüyü taxa bilər. Qızıl isə olmaz. Qızıl qadınlar üçün gəlib. Ziynət əşyası olduğuna görə qadınları bəzənməyə icazəlidir. Amma kişiləri yox. Və bəzi hallar təbii ki, istisnadır. Qızıl işi istifadə edə bilər. Bəzi hallarda. Necə ki, məsələn, sahabələrdən biri döyüşdə burnu kəsilmişdi.
Peyğəmbər sallallahu əleyhi və səlləm dedi ki, gümüşdən qoy, sonra gördü ki, irin verir. Yeri düzəlmir. Sonra icazə verdi qızıldan düzəltməyə. Qızıl da olmadı. Ona görə bəzi hallarda və ya məsələn diş. Diş, məsələn tutaq ki, bəzən diş həkimləri qızılı məsləhət görürlər. Məsələn xüsusən arxa dişli məsələn görünmürsə eyb etməz. Əgər sağlamlıq üçün mühümdürsə. Amma əks halda ziynət üçün olmaz kişiyə. Gümüş icazə verilib. Gümüş icazə verilib. Deməli, indi hansı ələ taxmaq, hansı barmağa taxmaq, müəllif rahim olunan indi qabaqda gətirəcək. Lakin burada məqsəd nədir? Kişiyə qızıl olmaz. Vəssalam. Üzü icazə verilib, o da gümüş. Amma başqa qola taxırlar, boyuna taxırlar, necə zamanlar bəzən edir, amma düzgün deyil əslində. Düzgün deyil, o bəzənmək qadına xasdır, dəmir dümürdən. Hətta, burada lakin şeyh nə deyir, rahim Allah? Vələ bu qədrə imlə cəradır, hətta az olsa belə, əgər biri desə ki, yaxşı, qarışıq necə? Qarışıq da olmaz. Təbii ki, burada söhbət gedir xalis qızıldan. Amma birdən qızıl suyu, təbii ki, o burada daxil deyil. Lakin çəkinmək məsləhətdir. Necə bir yax dedik, məsələn, birdən əsl ipək geyməsə, qırağından görə zilə ay ipək geymişdi. Biliriz ki, ikinci, üçüncü, dördüncü ya beşinci adamda söhbət dəyişir. Artırılır, azalır. Necə hədis alimləri deyir, əgər hədis bir damcı idi Bağdada girəndə və ya Bəsrəyə, artıq oradan çıxanda artıq bir qol qədər uzanırdı, yəni artırılırdı üstünə. Ona görə insanlar belədir, görürsən çox var Allahdan qorxmayanda və ya dəqiqləşdirməyəndə və s. Söhbət neçənci adamda artıq deyişilir, formalaşır, başqa istiqaməti alır, başqa suru alır. Ona görə həmçinin də qızıl su ilə birdən oturarsan əsl deyil, lakin qıraq nə bilir, deyəcəklər, qızıl taxmışdır, qızıl saat, qızıl üzüyü və s. Aydın qardaşlar, sonra Şeyx Rahiməhullah buyurur ki, amma əsr qızıl hətta az olsa olmaz. Məsələn, hərdən sual olur ki, qardaşlar bilək, məsələn, saatdir, əqrəb qızıldandır. Olmaz. Aydın dayı. Sonra Rahiməhullah buyurur. وَلَيْكُرَهُ لُبْسُ الْخَزِّلَّذ۪ي يَشُوبَهُ الْوَبَرْ وَكَذَلِكَ الْقَبَاطِ الَّذِي يَكُونُ الْقُطْنُ ف۪يهِ اَكْثَرْ مِنَ الْفَزْ وَلَا الْقَزْ وَلَا يَزُوزُ جَعْلَ السُّوَرْ فِي تِيَابِ Həmçinin Şeyh Rahiməhullah burada deyir, lakin birdən qarışıq olsa, yəni ipeylə, burada iki növ geyimi dedi, əgər onunla qarışıq olsa ipey, təbii ki, yenə söhbət gedir miqdarı. Necə gəlib hədisdə dörd barmaqdan artıq olmasın. Onlar da bəzilə, onlar məsələ ixtilaflıdır. İxtilaflıdır alimlər arasında. Bəzi alimlər caiz görüb o geyimi. Yəni, qarışıq olsa, bəzi alimlər caiz görməyib. Sonra Şeyh Rahiməhullah buyurur ki, وَلَا يَجُوزُ جَعْلُ السُّوَرْ فِي ثِيَابْ وَلَا الْمَفَارِشْ وَالسُّطُورْ وَهُمَا كَانَ عَلَى سُورَةِ حَيْوَانِ لَنَّ النَّبِي صَلَّى اللَّهِ وَسَلَّمْ قَالْ لَا تَدْخُلُ الْمَلَائِكَةُ بَيْتًا فِيهِ سُورَةً Sonra Şeyh Rahiməhullah başqa məsələ toxunur. O da, əgər paltarda şəkil varsa, niyətlə şəkil məsələsi. Şəkil haramdır. Şəkil haramdır. Şəkil çəkmək haramdır, olmaz. Və bir dənə istisna təbii ki, var. İstisna sənəd və s. O zərurət olsa, o heç. Amma belə məsələn, keyf üçün və s. Yadigar və s. Əslində gəlməyib o məsələ. Əslində gəlməyib. Bu bir. İkinci məsələ, əgər şəkil çəkilsə qadağandır məsələn, əgər o təzimlənəcəksə. Məsələn, tutaq ki, evdə birdən evi girsən, görürsən, yuxarı başda şəkil asırlar təzimlənmək üçün. O cür haramdır, olmaz. Amma birdən şəkil yerdə olsa, yerdə olsa, məsələn, nalsan üstə oturursan üstündə, aydın da o biraz hökm deyişir. Təbii ki, alanda şəkilsiz al.
Şəkilsiz Allah ki, birdən olsa hökum dəyişdi. Necə ki, məsələn, o bəzi firmalar var, məsələn, Nike. Bəzi qardaşlar deyirlər, Nike geymək olmaz. Göyçəyi Yunan ilahların Allah adlarından biridir. Ola bilsin, ola bilsin. Lakin, məsələn, o da həmsinin. Məsələn, tutaq ki, ayaqqabı da işarə arayışda olmaz. Ayaqqabındır da, aydındır. Amma şuar kim olsa təzimləmək üçün, məsələn, göstərmək üçün açıq aydın, onu da çəkinmək lazım. Məsələn, tutaq ki, yazılıb belə və ya açıq aydın görsənir, çəkinmək məsləhətdir. Amma məsələn, tutaq ki, o məna daşımırsa, məsələn, ayaqqabıdır, çorabdır və s. Eyb etməz, deyir Şeyx Ubeyd deyir cavabında, rahimullah. Deməli, çünki Peyğəmbər, burada səhvin deyir, çünki Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, mələklər surət olan evə girməz. Yəni, surət, yəni aşkarda. Surət, yəni aşkarda. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem bir gün Cəbrail girməyəndə yastım üstə döşəyəcəyiniz ki, şəkil var idi. Sonra Ayşə radiyallahu anha çevirdi onu. Onda Cəbrail girdi. Deməli, mələk girməz o evə ki, şəkil var və it var. Yəni, burada ev, söhbət ki, evin içi yaşadığın yer, amma həyətə aid deyil, düzdür. Həyətə aid deyil. Həyətdə bir dənə şərhi var onun. Günah da qazana bilərsən, savab da. Caizdir və haramdır. Caizdir nə üçün ehtiyac olsa. Amma günah qazansan, əgər ehtiyac olmadan saxlayırsansa, gündə bir qirat, savab, İtirizən bir qeyrat da Uhud dağı boydadır. Uhud dağı boydadır. Əgər səbəbsiz yeri iç saxlayırsan, həyətdə. Amma səbəb varsa, məsələn, eyb etməz. Eyb etməz. Aydındır. Amma evin içində haram da olmaz. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurub ki, o ev ki, surət var və it var, o evə mələk girməz. Bir gün, Cəbrail əleyhissalam hər vaxt müəyyən bir vaxtda gəlirdi həmişə. Peyğəmbər sallallahu aleyhi ve sellem yanına və Rasul sallallahu aleyhi ve sellem onu gözləyib gəlmədi. Peyğəmbər sallallahu aleyhi ve sellem dedi ki, Ayşə radiyallahu anha ki, Allah vədinə xilaf çıxmaz. Həmçinin Rasulu da, yəni Cəbrail, mələk. Sonra gördü ki, bəs bir küçüyü var evdə girib. Əmrlərdə onu çıxartma. Çıxardığından sonra gəldi Cəbrail. Dedi ki, mən it və surət olan evlərə girmirəm. Hələm Cəbrail və təsəvvə başqası qardaşlar. Hələm vəzifəsi idi onun. Vəzifəsi idi. Çünki Cəbrailin vəzifəsi vəhdaşımaqdır əsasən. Amma qaldı ki, indi bu telefon və s. Həmçinin bu da ona aiddir qardaşlar. Yəni, çalışmalarca çəkinmək. Və buna fəsadları çoxdur. Məsələn, görürsən, hərdən uşaqların qoyurlar şəkillərini, olmaz, olmaz. Göz dəyər və s. Olmaz. Məsələn, lazım da görürsən, ailənin şəkillərini. Məsələn, görürsən, Müsəlman bacındır ibadət edən, ibadət əhli xüsusən, yəni cahilində başa düşmür. İbadət əhli, sən bilirsən ki, haramdır. Ola bilsin, bəlkə cahil də ola bilsin, amma əgər bilirsən, haramdır, götürür şəkili, məsələn, qoyur, bunların üçün baxıraq, olmaz. Olmaz. Ona görə əksinə uşaqların şəkillərinin, qadınının şəkillərinin olmaz. Belə ümumi görüntüyə qoymaq. Aydın qardaşlar, ona görə həm də göz dəyər, xüsusən uşaqlara. Ona görə Osman radiyallahu anhu hərdən görəndə, həyətdə, görəndə küçədə qəşən uşaq üzrünlə isə belə çəkərdi götürüb palçıqdan, zaddan. Göz dəyməsin. Aydındır, bizdə barıyırlar, başım, belə geyindirirlər ki, yəni göz dəyilsin, elə göz dəyilsin ona. Başa düşmür ki, düzdür, demirəm ki, çırıq paltarda zatda çıxsın, lakin həddaşma olmaz. Xüsusən də şəkilin, uşaqların şəkildən qoymaq böyük səhvdir və ya, məsələn, qadının şəkilini qoymaq böyük səhvdir. Aydın mı, yadaşlar? Həmçinin kişi də, o da məlir kişi, lakin kişi fərqlidir biraz. Aydın yanlışlar. Sonra Şeyh Rahimullah buyurur Vəl
والاختيار التخطم في اليسار وإن تختم في اليمين فلا بأس. Sonra üzüyden danışır. Yani söhbet gelir kişiden. Kadının hansı eline, hansı parmağını üzüyü takıp istese takabilir. Lakin söhbet kişiye gelir kişiden. Şeyh deyir ki, rahimallah, hemsinin deyir ki, seçimde sol ele yaxşıdır. Sol ele üzüyü takmak parmağa. Sol elde parmağa. Ve lakin sağda da eyb etmez. Yani şeyh işare edir ki, mesele de ihtilaf var. Bəzi alüler, mesela hənəfilərdir, şafiilərdir, mesela hənbəllərdir. Bunlar sol elde parmağa üstünlüğü verirler. Mesela malikiler əksini deyirlər. Lakin mesele ihtilaflıdır. Hatta onların arasında da, mezhebinin özü arasında da mezheblənin. Yaxşıdır sol elde olsun parmaqda. Hatta bəzilər deyirlər ki, sağ el parmaqlar şuardır. Hansısa firqənin görürsünün, 15 dəmzik. Ona görə onların müxalif olmaq üçün sol əldə parmaqlar yaxşıdır. Belə rəy də var. Amma xülasə üzüyü taxanda iki əlin parmaqlarını da olar. Sadəcə iki parmaqdan geri çəkinəsən. Necə Əli radiyallahu anh, Umar ibn Xattabın qaynatası, daha doğrusu Əli ibn Əbi Talibin, daha doğrusu Umar ibn Xattabın qaynatası Əli, Ömer ibn Hattab'ın kaynanasının eri. Ömer ibn Hattab'ın kaynanasının eri. Ali ibn Abi Talib. Deyir ki, Peygamber sallallahu aleyhi ve sellem mənə iki parmağa nəhy elədi, üzük taxmağa. İki parmaq hansıdır? Səbbəbə və vusta. Səbbəbə və vusta. Parmağın adıdır. Bu iki parmağa taxılmır. Aydın da orta və şahadət parmağı. Amma başqa barmaqlara taxma olar. Və ya məsələn, bin sərə taxma olar. Aydın qardaşlar. Amma qadına bu aid deyil. Səhib olur ki, Allah bilir, qadına aid deyil. Deməli, üzüyü taxma olar. Üzüyü də bilirsiniz, qardaşlar. Yəni, o məsələ özü ixtilafdır. Taxma olar, yoxsa Şeyh Abba deyir, saat da üzüyü misalındadır. Saat da üzüyü misalındadır. Sağı da olar, solu da olar. Bəziləri deyir ki, sələfilər ancaq sağa taxır. Yox, solu taxa bilərsən. O demək deyir, solda olsa sən sələfi deyirsən. Ədən saatla götürmürük. Lakin birdən ola bilər, üzü kimi. Saat da həmçinə. Şəxabad deyir, ədən var. Sadəcə, sağa ne üçün üstünlüyü verir? Sağ, Peyğəmbər sallallarsa, hər işi başlayanda sağla başlayardı. Ona görə üstünlüyü cəhdindən, bu cəhddən. Yoxsa, məsələn, solu taxa bilərsən. Kim necə istəyir? Biri ilə solda rahatdır, solu taxsın. Aynən o yadışlar, mütləq deyə sağı taxmaq, saatı da. Bu məsələ də inşallah aydındır. Sonra şeyh deyir ki, rahimullah. Sonra şeyh deyir ki, rahimullah. Bu duxulul həmməm. Cəizun lirricəli bilməyəziri əssətirə və yukrahu lilnisə illə min illətin və həcə. Sonra Şeyh Rahimullah başqa məsələyə toxunur, hamam məsələsinə. Hamam məsələsində, yəni kişilər bir yerdə hamamda çimə bilərlər yoxsa yox. Təbii ki, çimə bilərlər, amma övrət yerləri bağlı olmaq şərti ilə. Məsələn, qətfələ bağlanır, olar. Olar. Bir yerdə çimə bilərlər, amma qətfələ övrət yerləri bağlı olmalıdır. Çünki nə gəlib, kişi-kişinin qadın-qadına övrətlə baxmaq nə gəlib. Amma qadınlar o məsələ ehtiyac olsa ciddi. Ciddi ehtiyac olsa. Çünki qadınların məsələsi bir hamamda çimək. Təbii ki, qadın kişi kimi deyil. Kişinin övrət yeri, məsələn, götür göbeydən dizəcəndir. Amma qadında hər yana övrətdir. Yəni, üzdən, əllərdən başqa. Ona görə problemdir. Hətta qadın qadının yanında çox belə paltanı çıxartmağa düzgün deyil. O ki, qaldı hamamda. Aydındır. Ona görə düzdür, belə ciddi ehtiyac olsa, təbii ki, bədəninin çox hissəsi bağlı olmalıdır. Qadın hamamda, yəni qadınlarla kimisə, bədəninin çox hissəsi bağlı olmalıdır. Bağlı, yəni o demək deyil, hicablı girsin oraya. Yəni, mənə paltar var,
çox səsi bağlı olsun. Çünki qadın-qadın yanında çox açıq-saçıq da olmağı düzgün deyil bədəninə. Aydın qardaşlar, təbii ki, bunlar hələ belə deyilməyib, hamısının söhbəti var. Birdən ola bilər ki, deyə bilər ki, nə var, nə var? Deyirsən, qadındır, görürsən ki, görülməsən o birisi qadını, sonra geyib ərinə deyir. Aydın da geyib ərinə danışa bilər, geyib başqalarını danışa bilər, başqa qadınlara, məsələn, eyb görər, nəsə. Şəriyyət bizdən ağıllıdır da. Bəziləri özlərini ağıllı hiss etmək istəyirlər. Yox, biz ağıllıyıq. Yox, sən ağıllı görürsən. Əgər şəriətə zidd gəlsən, sən dəlisən. Ağıl yoxdur səndə. Ağıllı olsaydın, deyərdin, şəriət məndən ağıllıdır. Deməli, belə məsləhətdir. Şəriət hamımızdan ağıllıdır. Aydın qardaşlar, bunu yaddan çıxarmayın, heç vaxt. İnşallah deyənək bu məsələdə, inşallah gələn məclislərdə toxuna bilər, inşallah davam edərik Şeyx Rahimullah burada. Mühüm məsələlərə davam edir, görürsünüz, nə qədər məsələlər var. Balaca məsələlər olsa da, lakin həyatda qarşılaşırıq bununla. Bilmək lazımdır, şəri hökmlə, şəriyyətlə bunlar necə tətbiq olunmalıdır. Mühümdür bunu bilmək, mühümdür. Amma o şəkil məsələsində, qardaşlar, biz həmcə bir şeyi də qeyd edeyim ki, şəkil haramdır bir dənə insan və heyvan surətində olan. Amma məsələn, başqa şəkillər ola. Necə İbn Abbas radiyallahu anhuma bir rəssam dedi ona, dedi, ruhu olan olmaz, haramdır. Amma ruhu olmayan, məsələn, ağaclardır, təbiətdir və s. dəniz, çay və s. onda caizdir, çəkə bilərsən, İbn Abbas radiyallahu anhuma çəkə bilərsən onayı. Və surət, hətta İbn Abbasdan bir rivayət var ki, surət nə həddəcən, əgər ruhu olan çəkilsə, nə həddəcən surət sayılır, başı varsa. Başı olmasa artıq surət deyil. Aydındır, surət, başı varsa surət sayılır şəriətdə, amma İbn Abbasın fikridir, radiyallahu anhuma. Əgər başı olmasa artıq surət deyil. Yəni, bu qədər, qardaşlar, Allah bilir düzün. Allah subhanətələ bizə işlə faydalardan etsin. Və səlamu aleykum və rəhmətullahi və bərəkətun.